Salam əziz qardaşlar, əziz izləyicilər, xoş gördük hər birinizi. Əziz qardaşlar, bu gün dekabr ayının 27-si 2025-ci il. Əziz qardaşlar, buyurun baxın, bax belə iki baş inək satılır. Videoya sona qədər baxın, ikinci maldan da məlumatınız olsun. Əziz qardaşlar, gördüyünüz bu inək mal sahibinin dediyinə görə 3-cü qarına doğub, 4 aydır doğub, 3 aylıq da boğazdır. Südü səhər axşam mal sahibinin dediyinə görə hal-hazırda 9-10 litr. Gördüyünüz kimi erkək balalıdır. Qiyməti 3650 manata deyilir. Real alıcı olsa qiymətdə razılaşma yeri var. Buyurun baxın əziz qardaşlar. Kim almaq istəyirsə əlaqə saxlaya bilər. Əlaqə nömrəmiz səhifədə qeyd olunub. Videoya sona qədər baxın. İkinci maldan da məlumatınız olsun. Gördüyünüz kimi iri balalıdır. 4 ay doğum mal sahibinin dediyinə görə 3 aylıq da boğazdır. Hal-hazırda bax belə danalı mal sahibinin dediyinə görə 9-10 litrdə süd verir. Buyurun baxın. Almaq istəyənlər gedib yerində sağıb, yoxlayıb ala bilər. Kim də istəyirsə mənə yazsın, həm statusum, həm qrupum sizə düşsün. Bütün satılan heyvanları qrupda və statusda paylaşıram əziz qardaşlar. Əziz qardaşlar, gördüyünüz bu düyədə mal sahibinin dediyinə görə simentalın balasıdır. Birinci qarına doğacaq. Bir həftəsi qalıb doğmağına. Buyurun baxın, mal yerin üstündədir. Qiyməti 3800 manata mal sahibi deyir. Kim almaq istəyirsə qiymətdə razılaşma yeri var. Kim istəyir gedib yerində də yoxlayıb ala bilər. Ünvan Cəllabad rayonu. Almaq istəyənlər buyurub əlaqə saxlaya bilər.